Sabahınız xeyirli uğurlu olsun Rövşanə xanım. Əhval-ruhiyyəniz gözəl olsun. Necəsiz? Sabahınız xeyir olsun. Çox sağ olun. Təşəkkür edirəm. Çox xoşdur sizinlə danışmaq. Elə bizə də xoşdur. Simanıza tamaşa etmək. Bizə də xoşdur. Təşəkkür edirik. Bizə də xoşdur Rövşanə. Səhərinizi bizimlə açın və ümid edirik ki, bu səhərdə siz qalib ola biləcəksiniz və onun üçün də ilk sualımızı sizə ünvanlayaq. Azərbaycanın ilk peşəkar qadın müğənnisi kimdir? Hansı ki onun səsindən doymaq olmur, saatlarla da dinləsək. Bəli, Şövkət Məmmədovadır. Tamamilə doğrudur. Yeri gəlmişkən, bugün Şövkət Məmmədovanın xatirə günüdür. Rövşənə xanım, ikinci sualı səsləndirmək istərdim. Buyurun, buyurun. Xalq artisti Nodar Şaşıoğlunun kinoda yaratdığı, ilk obraz hansıdır? Xalq artisti Nodar Şaşıoğlunun kinoda yaratdığı ilk obraz hansıdır? Mənə elə gəlir Mehdi Hüseynzadə obrazı. Uzaq sahillərdə filmindən. Tamamilə doğrudur. Biz sizi təbrik edirik Rövşənə xanım və siz Park Sinema Kinoteatrlar şəbəkəsindən 2 nəfərlik bilet əldə etdiniz ki, gedib istədiyiniz filmə rahat şəkildə baxa bilərsiniz. Və yeri gəlmişkən Park Sinema Kinoteatrlar şəbəkəsində hər həftənin 4-cü günü ora yeni filmlər daxil olur ki, həmin filmlər... Bəlkə də elə seçiminiz o filmlər olacaq.